saatda, axşam 11 tamamda. Ailənizin xəzərində, nəsib olsa efirdə. Maraqlı məqamlar, tanınmış insanlar, sizləri əyləndirəcək maraqlı rubrikalar. Hamı həyəcanla gözləyir və budur qarşınızda Nəsib Nur. Nəsib olsa, bir saat ərzində sizinlə Nəsib olsa, xoş anlarımızı bölüşəyik Nəsib olsa. Bəli, bu gün faşizm üzərində qələbənin 72-ci il dönümü günündə, 9 may günündə bütün veteran babalarımızı, nənələrimizi təbrik edirik. Bu şərəfli qələbə tarixində Azərbaycanın müstəsna rolu var. Bilirsiniz ki, Böyük Vətən müharibəsində tanklar, təyyarələr Azərbaycan neftinin sayəsində bu qələbə təbii ki, əsas hissəsi bizim Azərbaycan nefti və Azərbaycan igidlərinin sayəsində qələbə çalındı. Bugün də təbii ki, biz 9 may qələbəsindən danışırıq. İnşallah əsas qələbəmizin günündə arzu edirəm ki, o günü qeyd edək və o gündə bir şanlı tarix olsun. Bugün qonaqlarımız çox dəyərli insanlardır, əziz tamaşaçılar. Nəsib olsa, onlarla söhbət edəcəyik. Çox dəyərli insanlardır. Respublika Veteranlar Təşkilatının sədr mavini polkovnik Cəlil Xəlilovu dəvət edirik. Cənab polkovnik, salamlayıram sizi. Xoş gəlmişsiniz. Harada rahatdır, buyurun, əyləşin. Və tarix üzrə fəlsəfə doktoru, çox dəyərli ziyalımız Yunis Hüseynovu dəvət edirik. Xoş gəlmişsiniz. Buyurun, əyləşin, harada rahatdırsa. Respublikanın xalq artisti, dəyərli sənətkarımız Bilal Əliyevi dəvət edirik. Bayrağımdır, ay aman, bir de vətən bayrağımdır.
Təşəkkürlər, Bilal Əliyev. Təşəkkürlər və vətənpərvər, vətənpərvərlik ruhda olan musiqilərin ən gözəl ifaçısı, dəyərli Təşəkkür edirik. Bilal müəllim, xoş gəldiniz siz də. Çox sağ olun. Cəlil müəllim, bugün təbii ki, faşizm üzərində qələbənin bu 72-ci il dönümündə siz də bir çox tədbirlərdə iştirak etdiniz. Və bu günün özəlliyi ilə bağlı istərdik ilk olaraq siz peşəkar hərbiçi, polkovnik, öz təəssüratlarınızı bölüşəsiniz, gənc nəslə bu hərbi vətənpərvərlik ruhunu aşılayasınız. Buyurun, söz sizdədir. Çox sağ olun, dəvətinizə görə. Bəli, bütün keçmiş Sovetlər ölkəsi kimi Azərbaycan xalqı da qələbə gününü qeyd eləyir. Çünki bu qələbə günü Azərbaycan xalqının da xüsusi qələbənin qazanılmasına yeri var. Azərbaycan oğulları, 700 mindən çox Azərbaycan vətəndaşı Böyük Vətən müharibəsində iştirak ediblər və onların yarıdan çoxu qayıtmayıblar. Və Azərbaycan təkcə insan resursları ilə yox, həm də öz iqtisadi imkanları ilə qələbənin qazanılmasına kömək eləyib. Frontun 80% neftini Azərbaycan təmin eləyib. Azərbaycanda 126 növ silah, sursat Azərbaycanda hazırlanıb cəbhə zonalarına göndərilib. 7-dən çox hərbi qospital Azərbaycanda fəaliyyət göstərib ki, cəbhədə yaralananları müalicə ediblər, təzədən fronta qaytarıblar. Yəni, Azərbaycanın götürsək bu günləri 700 mindən də çox əhalisi müharibədə iştirak edib. Bəli, azərbaycanlıları biz götürsək ki, Gürcüstandan gedən azərbaycanlıları, Ermənistandan gedən azərbaycanlıları, Dağıstandan gedən azərbaycanlıları, Rusiyada yaşayan azərbaycanlıları iştirakını götürsən, bu 1 milyondan çox eləyir. Və bu günləri Azərbaycanın bu bayramı qeyd eləməyə, bayram eləməyə, bayram sevinci yaşatmağa Azərbaycan xalqının haqqı var. Əslində bu tarix şanlı bir tarixdir. Təbii. Və bu şanlı tarixdən də ümumiyyətlə tarix üzrə fəlsəfə doktoru, dəyərli Yunis müəllim, onun da deyiləsi sözləri var. Həm bir axsaqqal kimi, həm bir ziyalımız kimi.
Buyurun, sizi dinləyirik biz. Hörmətli polkovnikimiz çox ətraflı danışdı. Böyük vətən müharibəsi başlayanda mənim 6 yaşım var idi. Mən həmin günü ömrüm boyu yadımdan çıxarmaram. Axşam üstü idi, bizim evimiz Çuxur məhəllədə, Şuşanın ən qədim, ən birinci salınan məhəlləsi Çuxur məhəllədə yerləşirdi. Mənim dayıma, atama və qonşuda olan bütün cavanlara paviska deyirdilər o dövrdə. Çağırış vərəqəsi verilmişdi. Cəmaat çox pəcmürdə aldı idi, çünki faşizm Sovet İttifaqını qəflətən yaxalamışdı. Anam məni sol qolumdan tutdu, atdı arxasına, çığıra-çığıra qaçdı atası evinə. Yaxın idik. Getdi ki, daim orada artıq öz aynı oyunu götürüb hazırlaşıb çıxmağa və o dedi ki, biz azərbaycanlılar həmişə olduğu kimi yenə də yahud düşmənə qarşı mərtəbə mübarizə aparacaq və bu amansı müharibədə qalib gələcəyik. Doğrudan da Böyük Vətən müharibəsi SSR tarixində, nəinki SSR tarixində, bəşəriyyət tarixində ən qəddar, ən ağır, ən insan içisinə, maddi nemətlərin məhv olmasına təsir göstərən müharibələrdən biri idi. Həzə Aslanovun, Seymbala Əliyevin, Məlik Məhərrəmovun Sovet İttifaqı qəhrəmanı, Həzə Aslanov iki dəfə Sovet İttifaqı qəhrəmanıdır və bilirsiniz. Seymbala Əliyevin Leningrad səmasında apardığı mübarizə xüsusilə Azərbaycan xalqının fəxri olan Mehdi Hüseynzadənin Böyük Vətən müharibəsi dövründə göstərdiyi qəhrəmanlıq şücaəti indiki nəsil üçün yetişməkdə olan nəsil üçün nümunə olmalıdır. İcazə verin, mən balaca bu məsələyə barədə deyim. Biləsiniz ki, elə 72-ci il dönümü ilə bağlı Bakıda, Moskvada parad keçiriləcək. O paradda da Azərbaycanlılar da iştirak eləyəcəklər, Azərbaycan nümayəndələr. 70 illik paradı SSR-i keçmiş SSR ölkələrindən ona nümayəndələr gəlmişdi. O cümlədən Azərbaycanın həmi Böyük Vətən müharibəsi iştirakçıları orada iştirak elədi, həmi Azərbaycanın bir ordu, yəni bizim ordunun bir rotası, yəni bölgü orada iştirak elədi. Çox gözəl də paraddan keçdilər. Orada Azərbaycan Respublikasının prezidenti hörmətli İlham Əliyev, Ali Başkomandan, Müdafiə Naziri orada iştirak elədi 70 illikdə. O şəkillər var və o bir daha bütün dünyaya orada nümayiş oldu ki, Azərbaycan ordusu necə güclü, çevik, cavan uşaqlar o paraddan keçdilər fəxrlə. Demək olar ki, orada tamaşaçılar Azərbaycan ordusu haqqında da müəyyən məlumatlar əldə edilər. Və bir neçə il bundan öncə də Azərbaycan özü müstəqillik günündə, ordu gündə 26 iyunda biz Azərbaycan ordusu öz gücünü, öz necə deyim ki, hərbi texnikasını paraddan keçirdi, nümayiş elətdirdi. Bu bəzən qonşu dövlətləri, bəzən bizi istəməyən qüvvələri narahat eləyir və bir neçə gün öncə də elə Azərbaycan ordusu Türkiyə ilə bir yerdə təlimlər keçirdi. O təlimlərdə həm Azərbaycan ordusu Türkiyədə iştirak edirlər, həm bizdə iştirak edirlər. Həmin NATO-nun bəzi tədbirlərində bizim ordu iştirak edir. Nəzərinizə çatdırım ki, 45 müharibəsində Sovetlər Birliyində mənim babam Bilal da bəs qəhrəmancasına vuruşub həlak olubdur. Bilal baba. Bəli, Bilal babam. Allah bütün ölənlərin hamısına rəhmət eləsin. 70 il biz Sovetlər Birliyinin tərkibində yaşamışıq, özə xalqımız qürurlu bir ömür yaşayıbdı və bayramları da təmtərağla daim keçirmişik, fəxr eləmişik ki, bütün dünyaya göstərmişik ki, Azərbaycanın mərd oğulları var. Təbii ki, və indi çox dəyərli cənab polkovnik söylədi, o texnikamız, ordumuz, inşallah mən arzu edirəm ki, bu 9 may qələbəsindən də daha şanlı, daha gözlədiyimiz bizim əsas qələbəmiz Ali Başkomandanın rəhbərliyi altında ordumuz o qələbəni bizə bəxş edəcək. Çünki biz o günü səbirsizliklə gözləyirik. Elə Bilal Əliyevin
növbəti ifası da bizi qələbəyə səsləyir.
Təşəkkürlər. Bilal Əliyev, təşəkkürlərimizi bildiririk. Cəlil müəllim, dəyərli cənab polkovnik, mən istərdim sizin təşkilatın fəaliyyəti haqqında biraz tamaşaçılara xəbər verək. Yəni, veteranların ümumi sosial rifahının yüksəldilməsi üçün onlara bir mənəvi qayğı da göstərirsiniz, bilirəm. Hər zaman bir hal-əhval tutursunuz. Nə problemləri var səhhətlərində, sosial həyatlarında? Buyurun, qısa olaraq... Bir neçə aydan sonra Azərbaycan Respublikasının Müharibə Əmək Silahlı Qüvvələr Veteranlar Təşkilatının 30 illik yubileyi olacaq. İnşallah. Bu yubileyə hazırlıq gedir. Yəni bu təşkilat artıq 30 ildəki fəaliyyət göstərir. Bunu bizim hörmətli generalımız, vəfat etmiş bizim generalımız Mustafa Nəsirov, sərhədçi general bu təşkilatı yaradıb və bu təşkilatın ətrafında bizim dəyərli veteranlarımız, Azərbaycan xalqı qarşısında xidməti olmuş ziyalılarımız birləşiblər. Bu təşkilat bu günləri onların sosial məsələləri ilə, onların problemləri ilə, onlarla samimiyyətli bir yerdə müxtəlif tədbirlərin həyata keçirilməsi ilə məşğuldurlar. Və təkcə bu təşkilatda ətrafında və bu təşkilatın kənarında olan veteranlara da qayğı, diqqət həm dövlətin, həm də Azərbaycan ictimaiyyəti tərəfindən onlar hamısı diqqət qayğı ilə əhatə olunublar. Bir neçə gün öncə Azərbaycan Respublikasının prezidenti, hörmətli bizim Ali Başkomandan xüsusi sərəncamla hər bir böyük vətən müharibəsi iştirakçılarına bir dəfəlik o maddi yardım göstərildi. 1000 manat, arxa cəbhədə olanlara 500 manat, dul qadınları qalmış böyük vətən müharibəsi iştirakçılarına 500 manat yardımlar göstərildi. Bu demək olar ki, MDB məkanında ən yüksək məvacibdir ki, Azərbaycan veteranlarına verilir. Azərbaycandan 600 mindən, 700 mindən artıq 702 min. 702 min. Bəli, burada ondan, nəinki kişilər, hətta bəli, qadınlar da, ön cəbhədə belə. Bəli, vuruşurlar. Deməli, yoldaş polkovnik qeyd elədi, Azərbaycandan böyük vətən müharibəsi cəbhələrinə gedənlərin sayı 702 min nəfərdən artıqdır. Onlardan 400 minə qədəri öz canını o dövrdə ümumi vətən hesab elədiyimiz SSR uğrunda qurban veriblər. Məsələn, Moskva uğrunda gedən döyüşlər, Kursk çıxıntısında gedən döyüşlər, Stalingrad uğrunda gedən döyüşlər. Bu döyüşləri biz heç bir vaxt unutmamalıyıq. Çünki bu döyüşlər Alman faşizminin bel sütununu sındırdı. Çox gözəl deyirdilər ki, o dövrdə Moskva uğrunda gedən döyüşlərdə Almanların günəşi söndü. Stalingrad döyüşündə isə onların bel sütunu sındı. İndi bu tarix təkrar olunur. Keçən ilin aprel ayının 2-sindən 4-ünə qədər gedən o döyüşlərdə, o 4 günlük döyüşlərdə şanlı aprel qələbələrimiz şanlı o qələbə günündə Azərbaycanın milli ordusu, şanlı ordumuz, fəxrimiz gecə gündüz dua elədiyimiz və bir an olsun yadımızdan çıxartmadığımız milli ordumuz erməni faşizminin bel sütununu qırdı. Onların günəşi isə Şuşa qalasının alınmasında özünü göstərəcəkdir. İnşallah, bizim xalqımızın qədim şəhəri olan İrəvan şəhəri, Yerevan yoxa, İrəvan şəhəri heç də erməninki deyil, o Azərbaycan türklərinə məxsusdur. O torpaq qəribi Azərbaycan torpağı bizimkidir. Ermənilər ora gəlmədi və onları biz öz atababa torpaqlarından vurub çıxardacaq. Buna şübhə ola bilməz. Yoldaşlar bəyəkləri qeyd elədilər və mən də həməşə elmi yazılarımda, əsərlərimdə, Ukraynada çıxan elmi jurnallarda, Moskvada çıxan elmi jurnallarda, Tiflisdə çıxan elmi jurnallarında həməşə təbliğ eləyirəm. Vətənpərvərliyi, Azərbaycan xalqının qəhrəmanlıq ənənələrini geniş təbliğ eləyirəm. Ermənilərin kim olduğunu təbliğ eləyirəm. Və mənə belə gəlir ki, cənab prezidentimiz İlham Əliyev sabahları əmr versə ki, Ermənistana qarşı Azərbaycan xalqı hərbi əməliyyətə başlasın. Mənə belə gəlir ki, 3-4 gün ərzində biz bu məsələni həll eləyə bilərik. İnşallah. Və mənim solumda oturan hərbiçi də məndən də yaxşı bilir ki, erməninin arxasında kim dayanır, erməni kimdir və nəkidir. Aprel döyüşləri sübut elədi ki, Azərbaycan ordusunun Ali Baş Komandan cənab İlham Əliyev başda olmaqla qələbə günümüzü biz səbirsizlə gözləyirik və Azərbaycan ordusu o Şuşaya daxil olan kimi
İlham Əliyev başda olmaqla biz Şuşalılar, bütün Azərbaycanı sevənlər Şuşada həmən günü böyük təntənə ilə qeyd edəcək. İnşallah, inşallah. Bu yol, yol uzaqdadır. Çocuq Mərcanlıdan başlayan yol Şuşada başa çatacaq. İnşallah, inşallah. Və inşallah. Aprel qələbələrimiz əslində böyük qələbələrimizin ilk addımlarıdır. Və o böyük qələbə günümüz hələ irəlidədir. Və yaşasın bütün və bütöv Azərbaycanımız. Mən, buyurun, buyurun. Mənə buyurun. Belə gəlir ki, bizim bütün orta məktəb şagirdlərinin dəftərlərinin üzərində belə bir şuar yazılmalıdır. Aha. Erməni faşizminə ölüm. Çünki mən bunu 1942-1945-ci illərdə öz dəftərimdə yazmışam. Lakin çox təəssüflər olsun üçün həmin dəftərlər Şuşada qaldı, saxlanılırdı, onları saxlayırdıq. Deməli, o şagird yoxudur ki, öz dəftərinin üzərində yazmasın ki, Hitler faşizminə ölüm. Hitler faşizminə ölüm. Biz qalib gələcəyik. İndi gəlin görək, Bakıda müharibə əhval-ruhiyyəsi hiss olunur. Ma biləcəksə hiss olunmur. Valla, mən açıq deyirəm. Məsələ... Mən açıq deyirəm, üzr istəyirəm. Mən açıq deyirəm. Küçələrdə, nə bilim, ictimai yerlərdə erməni faşizmini ifşa eləyən və o faşizmin iyrənç əməllərini cəmaata çatdırmaq, gənc nəsələ çatdırmaq üçün biz çox işlər görməliyik. Bu bizdən asılıdır. Təbii ki, təbliğat işləri də aparılır bütün dünya ictimaiyyətindən. Erməni daşnaqlarının, erməni faşistlərinin bütün 200 ildir erməni Azərbaycan türklərinə qarşı, ümumiyyətlə türk dünyasına qarşı soyqırımı aparır. Gəlin görək, dünya ictimaiyyəti, dünya birliyi bundan danışır mı? Əlbəttə ki, yox. Məsəl üçün, bayaqları, indi mən icazə versən bir sözü də deyə bilərdim. Məsələn, deyirlər ki, Birinci Dünya Müharibəsi dövründə, 1915-ci ildə güya Türkiyədə yaşayan 1 milyon yarım erməni məhv olur. Türklər bunu qırıb. Birincisi, belə bir şey yoxdur. Belə bir soyqırımı tarixdə yoxdur. Bu, boş və əfsanədir, Bilal müəllim. O dövrdə Türkiyədə yaşayan ermənilərin, 1 milyon yarım erməninin 400 min nəfəri müsəlmanlığı qəbul elədi. 300 min nəfəri Amerikaya köçdü. 3 min nəfəri yaxın ölkələrə, Fransiya, Türkiyə getdi. 200 min nəfər isə Rusiya köçdü. Yerdə qaldı bir neçə yüz erməni. Onlar da yaxın və orta şərq ölkələrinə gedəndə yolda başladılar qarət eləməyə. Kürdlər bunları vəhşicəsinə qırdılar. İndi gəlincə burada soyqırımdan danışma olar. Mən də istərdim ki, sizi Butam çaylarından içməyə dəvət edim, Mr. Tum çərəzlərindən yeyin. Biz isə sponsorlarımıza təşəkkürümüzü bildiririk. Təbii ki, nəsib olsa layihəsinin ən rəngarəng sponsoru Sopsan dekorativ sədəf boyalarına təşəkkürlərimizi bildiririk. Sopsan dekorativ sədəf boyaları daxili divar boyasıdır. Çəkildiyi səthlərdə divar kağız effekti verir və işığın təsiri ilə dəyişik rəng çalarlarına bürünür. Evlərdə, ofislərdə və otellərdə dekorativ məqsədlə istifadə olunur. Su tərkibi olduğu üçün tamamilə qorxusuzdur. Dekorativ boyaların məkanı təbii ki, Sopsan boya. Sopsan dünya boyandıqca gözəldir. Ətraflı məlumat üçün Ulduz 45-45. Növbəti sponsorumuz Karacaya təşəkkürlərimiz var. Karacadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edənə Karacadan mikser, blender, doğrayıcı və ya elektrik cəvzəsi hədiyyə, 600 manatlıq alış-veriş edənə toster hədiyyə, 1000 manatlıq alış-veriş edənə maxvit şirə çəkəni hədiyyə və nəhayət 2000 manatlıq alış-veriş edənə mətbəx kombaynı hədiyyə olunur. Daha nə lazımdır? Cehizlər tam düzəldi. Çünki bu Karacadır. Karaca paylaşacağımız çox şey var. Növbəti sponsorumuz Fuga Mebelə. Təşəkkürlər. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel hər zövqə uyğun qonaq, yataq, yumşaq mebellər və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebel də 2017-ci il kolleksiyalarında 40% endirim kampaniyası hələ də davam edir. Vaxt itirmədən bu kampaniyada yararlanaraq siz də zövqünüzü oxşayan rahat mebellərə sahib olun. Babək prospekti 21/99. Növbəti sponsorumuz Yusiko.
təşəkkürlərimizi bildiririk. Avropanın ən qabaqcıl texnologiyalarının ölkəmizə gətirilməsində müstəsna rolu olan Yusiko şirkəti sizə dünyaca məşhur Vents havalandırma sistemlərini, Zender dizayn radiatorlarını, Davisli döşəmələrini, Vailand kombilərini təqdim edir. Əgər siz də evinizdə, ofisinizdə, sənaye və kommersiya obyektlərinizdə əsl Avropa keyfiyyətli isitmə havalandırma sistemindən istifadə etmək istəyirsinizsə, Yusiko şirkətinə müraciət edin. Şirkətin məqsədi insanlara xidmət etmək, nüfuz qazanmaqdır. Yusiko ilə siz yeni nəfəs hiss edəcəksiniz. Əhməd Rəcəbli 224. Növbəti sponsorumuz, təşəkkürlərimiz Mr. Tuma. Mr. Tum günəbaxan tumları əldə etmədən bütün gigiyenik və keyfiyyət standartlarına cavab verən ən müasir texnologiyalarla istehsal olunur və Azərbaycanın bütün bölgələrinə göndərilir. Hər bir tum diqqətlə seçilir, sevgi və qayğı ilə qovrularaq süfrələrinizə çatdırılır. Tərkibi ondan çox adda mineral və vitaminlərlə, xüsusilə A və E vitaminlərlə zəngindir. Bu vitaminlər iştahını artırır, həzmə kömək edir, immuniteti gücləndirir, qandakı şəkər və xolesterolu azaldır. Asudə vaxtınızı həm əyləncəli, həm də faydalı keçirin. Sizə ən yaxın mağazalardan soruşun, sizin dadlı seçiminiz Mr. Tum. Və növbəti təşəkkürlərimiz Butam çaylarınadır. Butam çaylarının istehsalı zamanı müxtəlif növ təbii bitki və çay xammallarının qarışığından qara və yaşıl çay yarpaqlarından istifadə olunur ki, bu da çayın dadına, tamına xoş ətirli təsirini göstərir. Əlavə olaraq çayların tərkibində darçın, kəkliyotu, mixəy, cökə çiçəyi, məkkə çiçəyi, naxçıvan dağ nanəsi, zəncəfil kimi təbii məhsullar da qatılır ki, bunlardan insan orqanizminə müsbət təsir göstərir. Və təşəkkürlərimiz var Lenora, əziz tamaşaçılar, xüsusilə xanımlar. Lenor paltar yumşaldıcılarının əsas 4 xüsusiyyəti var. Birincisi odur ki, Lenor paltarları yumşaq edir. İkinci xüsusiyyəti odur ki, təravət qoruyucu texnologiyasına malikdir. Bundan əlavə paltarlarda qırışıqları azaldır və ən nəhayət paltar yuma zamanı Lenor istifadə etməkdən sonra ütü prosesi asanlaşır və siz əziyyət çəkmədən bütün paltarlarınızı rahat ütləyə biləcəksiniz, əziz xanımlar. Buna görə məsləhət görülür ki, paltar yuma zamanı yuyucu vasitə ilə bərabər Lenor paltar yumşaldıcısından da istifadə edəsiniz. Hər səhər təravətli paltar geyinmək hissindən gözəl nə ola bilər? Lenor qatılaşdırılmış yumşaldıcı və onun təravət qoruyucu texnologiyası ilə bu təravəti gün boyu qorumağın sirrini tapdım. Səhərdən axşama qədər və mən bunu sevirəm. Lenor qatılaşdırılmış yumşaldıcılar Ariel tərəfindən tövsiyə olunur. Reklamlar bitdi və biz davam edirik, axarıncı dəqiqələrimizi yaşayırıq. Onu da vurğulayım ki, qonaqlarımız çox dəyərli insanlardır. Bu 9 may faşizm üzərində qələbəyə həsr olunan verilişimizdə öz dəyərli sözlərini, fikirlərini bildirdilər. Və cənab polkovnik, siz də istərdim ki, bir daha təbrik edəsiniz bizim veteranları, babalarımız, nənələrimiz baxır indi bizə. Buyurun. Bəli, qələbə günüdür. Bu qələbə günü mən Azərbaycan xalqını, Azərbaycan veteranlarını, Azərbaycan ordusunu, Azərbaycan əskər zabitlərini təbrik edirəm. Onlara can sağlığı arzu edirəm. Arzu edirəm ki, o qələbəni Azərbaycan xalqı qarşısında duran problemi həll etməklə Azərbaycan bayrağını Şuşada, Xankəndində dalğalandırsın. O qələbə Azərbaycan xalqına nəsib olsun və bizim böyük vətən müharibəti iştirakçıları onun şahidi və iştirakçısı olsunlar. İnşallah, inşallah. Yunis müəllim, dəyərli bizim ziyalımız, Aqsaqqal, buyurun, sizin axarıncı sözləriniz. 72 il bundan əvvəl keçmiş SSR Ali Soveti tərəfindən təsdiq edilən, SSR Ali Soveti Rəsət Heyəti tərəfindən təsdiq edilən qələbə günü bütün Azərbaycan xalqının da qələbə günüdür. Bizim bu qələbəni böyük təntənə ilə qeyd etməyə hər tərəfli mənəvi haqqımız var. Çünki bayaqları, yoldaşların dediyi kimi, müharibənin qalib gəlməsində Azərbaycan xalqının əməyi, Azərbaycan xalqının zəhməti olduqca böyükdür. Bu şübhəsizdir və bunu hamı yaxşı bilir və hamı bunu dəyəndirir. Qələbə günü Azərbaycan xalqının keçmiş evlatlarının da xatirələrinin yad edilməsinə təsir göstərməlidir. Çünki 400 minə qədər biz Böyük Vətən müharibəsində ən ləyaqətli oğul və qızlarımızı, analarımızı, bacılarımızı qurban vermişik. Azərbaycan xalqı 9 may qələbə gününü onların ruhu şərəfinə daha böyük təntənə ilə qeyd edəcəkdir. Azərbaycan xalqının ikinci böyük qələbəsi isə
Şuşa qalasında üç rəngli bayrağımızın sancılası günü keçiriləcəkdir. Və mən arz edirəm ki, həmən gün Azərbaycan Milli Ordusu Azərbaycanın üç rəngli bayrağını Şuşada ən yüksək binaların birinin üzərində sancanda çox hörmətli cənab İlham Əliyev başda olmaqla, Ali Baş Komandanımız İlham Əliyev başda olmaqla biz Şuşalılar da həmən günü böyük təntənə ilə qeyd eləyək. İnşallah. Və mən hiss eləyirəm və görürəm ki, artıq Çocuq Mərcanlıdan yol bizi ora doğru aparır. İnşallah. Böyük qələbələr irəlidədir. Və nəsib olsa, biz əsas qələbə günümüzü qeyd edəcəyik. Və Bilal müəllim də ifa edəcək həmin günü. İnşallah. Mən də fürsətdən istifadə edib, bütün xalqımızı bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün xalqımıza uzun ömür, can sağlığı, xoşbəxt həyat. Gələcək bütün işlərində ən böyük uğurları, ən böyük nailiyyətləri arzu edirəm. Allah bol-bol ruzi, bin bərəkət versin, can sağlığı versin və mən də sizin arzulara qoşuluram. Arzu edirəm ki, ən tez bir vaxtda mənə bir tapşırıq verəsiniz ki, mən də o Kəbə evinə sürtdüyüm, saxladığım o üç rəngli bayrağımızı götürüb ürəyimin başına qoyaraq, sevinə-sevinə, sevincdən ağlaya-ağlaya gedib onu da Şuşadan asım. İnşallah. İnşallah. Bizim kəbəmiz. Böyük-böyük qələbələr arzu edirəm xalqımıza. İnşallah. Nəsib olsa görüşəcəyik. Bayramınız bir daha mübarək olsun və qələbələrdə, əsas qələbə xəbərində görüşmək ümidi ilə. Bilal Əliyevin ifası ilə nəsib olsa görüşərik. Gecəniz xeyrə qalsın. Tam mənim elə belə gəlməmişəm, elə belə gəlməmişəm. Göylərdən göndərirəm və mənim gücüm mənim. Ey göylərdən göndərirəm, bu və mənim gücüm mənim. İdrakına, kamalına ulu tanrı dili deyib sığal sifay tellərinə Allahımın əli deyib ayaqlarının altında əziləcək xəyanət şər sən adi bir bəşər deyil bir adım var Haqqım verib uğurumda can qoyduğum uğurumda can qoyduğum zirvələrə yüksəltdiyim xalqın verib elim verib zirvələrə yüksəltdiyim xalqın verib elim verib idrakına kamalına ulu tanrı dili
Qala